Münxah şöhreti, məhəbbəti kazanmış, dahi müqənnimiz Bülbülün xatirəsi bizim için həmişə əzizdir. Bülbül Azəri xalqının musiqi xəzinəsindən bir sənətkar kimi istifadə etməyi bacaran əvəzsiz müqənnidir. Bülbül klasik və müasir poeziyamıza çox yaxşı bələd bir ustadıdır. Onunla birlikdə yeni mahnılar üzərində çalışan kompozitorlarımız, şairlərimiz bunu çox gözəl bilirlər. Bülbül həmişə mahnıların mətninə, mənasına, ahənginə yüksək fikir verən bir şəxsidir. Mən onunla uzun illər yaradıcılıq dostluq etmişəm. Bir neçə məşhur mahnının mətni üzərində onunla birlikdə çalışmışam. Kompozitorlarımızdan Üzeyir Hacıbəyovun, Niyazının, Tofiq Quliyevin, Seyid Rüstəmovun yazdığı musiqinin mətni üzərində onunla birlikdə çalışmışam.